Hüseynovlar ailəsi, kənd bələdiyyəsi və bir neçə sakin tərəfindən qeyri-qanuni onların patorfaq sahəsindən yol verməsi tələbini etdiklərini iddia edir. Belə ki, sözü gedən ailəyə Tovuz Aqrar İslahat Komissiyası tərəfindən verilmiş aktın olmasına baxmayaraq, bir qrup kənd sakini və kənd bələdiyyəsi tərəfindən onlara avtomobil yolunun verilməsini tələb edir. Ailə Tovuz Rayon Məhkəməsinin və Gəncə Apellyasiya Məhkəməsinin onların lehinə qərar çıxarmasına baxmayaraq, Kənd Bələdiyyəsi Gülnar Quliyeva Azad Azərbaycan Teleradio Yayım Şirkətinin əməkdaşlarının iştirakı ilə torpaq sahəsində qoyulan dəmir darvazanı qeyri-qanuni söktürdüyünü iddia edir. ATV kanalında yayınlanan Tovuzda bir qrup sakinin yolunu kimlər kəsib başlığı altında yayınlanan sujetin tərəfli yayınlandığını bildirib. Ailə daha sonra Kənd Bələdiyyəsi tərəfindən onlara rəsmi məktub ünvanlanaraq 3 gün müddətinə torpaq sahəsindən yol açmaqlarını tələb edib. Yol açmayacaqları təqdirdə isə ailəni 8000 manatdan 10000 manata dək cərimə və ya 1 ildən 2 ilə dək həbs olunacaqları bildirilib. Kanalımızın əməkdaşlarının dəvəti ilə əraziyə gələn keçmiş bələdiyyə nümayəndəsi və yer quruluşları mühəndisi Məzahir Əliyev mübahisəli ərazinin Hüseynovlar ailəsinə məxsus olduğunu sübut edən xəritəni təqdim edib və ailənin suvarma arxının təmizlənməsi üçün tələb olunan 3 metrlik ərazinin bağlanmadıqlarını və ərazidə ümumiyyətlə yolun nəzərdə tutulmadığını bildirib. Ailə kanalımız vasitəsilə ölkə rəhbərliyindən və hüquq mühafizə orqanlarından məsələnin xüsusi nəzarətə götürülməsini xahiş edir. Dövlətin torpaq mülkiyyəti hüququna dair dövlət aktı verilibdir bizə. O torpaq bizə verilənlər, biz bu torpağı əkmişik, becərmişik, buradan yol getməyib. İndi təzdənlən qonşu Quliyev Fəxrəddin, qonşusu Fəxriyə, bir də Fəxriyənin anası Fatma, bir də bizim təzə seçilmiş bələdiyyəmiz Quliyeva Gülnar. Onlar bildiriblər ki, burada yol var. Təzədəndən bir də iddia qaldırırlar üstümüzə ki, buradan yol var. Bax, bu bizim pay torpağımızı ki, qanunsuz hesab edirlər, eləmi? Yaxşı, bu qoyduq bir qırağa. Bizim müraciətimiz olubdur. Bu bizim Azərbaycan Gəncə Apellyasiya Məhkəməsi Milli Gəncə Apellyasiya Məhkəməsinin qərarı. Burada göstərilib ki, buradan yol getmir. Bura bizim şəxsi, ora şəxsi mülküdür, torpağıdır. Burada bizim aktın pay torpağımızın sahəsidir. Buradan yol getməyib. Tovuzun məhkəməsinə də verilib bu işimiz. Tovuzun da məhkəməsində bildirilib ki, buradan yol getmir. Nofəl müəllimə yazılı şəkildə bildirilib ki, qabaqki bələdiyyələrimizdən ki, buradan yol yoxdur. Onların Quliyev Fəxrəddinə çox gözəl bir şəkildə dövlət tərəfindən gözəl yol salınıb. Yol görsənir, çox da bir geniş şəkildə, çox da səliqəli, çox da gözəl bir yoldur. Bu yoldan da asfalta çıxmaq üçün elə bir məsafə də yoxdur. Bunlar deyirlər ki, bizim yolumuz kəsilibdir. Hansı yol kəsilibdir? Bu mənim pay torpağımdır. Kimsəsiz görürlər, kasıb görürlər. Dövlətin verdiyi pay torpağını kimsə pulundan, varından istifadə edib, oturduğu vəzifəsindən istifadə edib parçalamaq istəyirlər. Biz verərik torpağımızı, dövlət bizə pay torpağını biz verərik, bölüşdürərik kimdənsə, xeyr. Bir yandan da torpağımızın aktı bir yanda dursun. Tovuz məhkəməsinin kağızı əlimizdə. Gəncə Apellyasiya Məhkəməsinin kağızı əlimizdə, orada göstərilib ki, oradan pay torpağının içindən yol getmir. Yaxşı, indi bu insanlar, bu qızdan qabaq, 99-dan bura neçə bələdiyyələr işləyibdir? Hamısı savadsız olub, eləmi? Bir dənə bu qız savadlı çıxdı. Hamısı bələdiyyə göstərib ki, buradan yol yoxdur. Sizin özünüzə xəritədə də göstərilibdir, geniş bir şəkildə yolunuz var. ATV kanalından gəldilər, çəkiliş elədilər. Bu çəkilişdə də mən fikir verdim. Baxdım ki, bir tərəfli bir... Bəli, nəsə, bir tərəfli nəsə gedibdir. Bilmirəm, onlar elə bir kənd çox. Bizim sözümüz yox, onların sözünün canı olubdur. Qızın əlində, Quliyeva Gülnarın əlində bələdiyyəmizin. Bir dənə çertyoj var. Çertyojda da çıxış elif göstərir ki, biz təzə deyir, çertyoj üzərində deyir, işləyirik. Yaxşı, adıma deyərlər ki, sən o çertyojı kimlə işləyibsən? Gətirsin görə, kimin möhrü var o çertyojda? Bizim savadsızlığımızdan istifadə edirlər. Budur. Bu da dalınla da ATV kanalından sonra gəlib deyir ki, bu setqanı əlinlə söktünüz. Sökmədinizsə, biz sizi deyir 8000-dən 10000-ə qədər mən deyir sizi cərimə elətdirəcəm. Cərməni də ödəməsəniz 1 ildən 2 ilə qədər həbs cəzası gözlənilir. Bu aktı göstərmiş yollara dəfələrlə ki, yanlışlıq olmasın. Yanlışlıq olmasın, bu iş belə olmaz. Yaxşı, dövlətin aktı yanlışdır.
Bunu koyduk bir yana. Tovuzun məhkəməsini yanlış hesab verirlər. Bunu da koyduk bir yana. Gəncə apellyasiya məhkəməsində yanlış hesab verirlər. Yaxşı, bu Quliyeva günləri nə qədər savadlı bir insandır ki, özündən də işləmiş neçə dənə bələdiyyələrin də verdiyi qərar yanlış hesab verir. Fəxrəddin 7 ildir bununla bizə zəhər eribdir bu torpağı əkib becərməkdə. Mənim atam indi yataq xəstəsidir. Mənim atam qaldı indi bir yana, indi də bax bizi başlayıbdır. Başsız qadındır. 3 uşaq yedəyində özü veteran ailəsidir. Atam verib ki, torpağı ək becər dolan günü. Nə ilə ək becər dolansın? Bunlar kimi əlbir olub parçalayırlar. Saxtalığa yol açırlar. Görsün o katastrofla gəlib ölçüb, hansı saxtalıqla yolu ölçüb verib. İndi gəlsin görək hansı veriblər. Nə tər əlbir olublar, nə tər saxtalığa yol veriblər. Gəlsin görsün hardan alıb o yolu. O ərazi setqadan bu tərəfə olan hələ mənim öz torpağımdır. Mən setqamı içəri basırdığıma baxma. Ora mənim özümün şəxsi qajımdır. Amma bu bələdiyyənin verilən 1 metrlik qajıdır. Bu işlənməlidir. Mən bu qajı bağlaya bilmərəm. Çünki məndən sonraki adam buradan su aparmalıdır. Bu qaj işlənməlidir. Bizim başqa deyəcəyimiz odur ki, Quliyeva Günlari, Quliyev Fəxrəddin, bir də ki, kənd bələdiyyəsində deyirəm. Bir də ki, Fəxriyə, Fəxriyənin danası Fatma, mən indi onlardan şikayətçiyəm. Ona görə şikayətçiyəm ki, bizə həm mənəvi cəhətdən, həm psixoloji cəhətdən, həm də maddi cəhətdən ziyan vurublar. Bir insan ki, 7 il apellyasiya məhkəməsindən bəri əsəb tökə-tökə gəzə, bu işin axırı qutarmayab. Bir də başlayıblar, axırı indi biz kirmişik. İndi də biz başlamışıq. Ölkə rəhbərinə, hüquq mühafizə orqanlarına, hamısına xahiş edirəm, bizim bu işimizə aydınlıq gətirsinlər.